Dövlət başçısı İlham Əliyev Qazax, Şəmkir, Samux və Bərdə rayonlarına səfər edib. Prezident bir sıra sosial obyektlərin açılışında iştirak edib. Qazax rayonunda səfərdə olan Prezident İlham Əliyev ümumili lider Heydər Əliyevin abidəsini ziyarət edib. Dövlət başçısı rayonda yenidən qurulan Qarapapaq çaylı avtomobil yolunun açılışında iştirak edib. Prezident İlham Əliyev həmçinin Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının qarnizon kompleksində yaradılan şəraitlə tanış olub. Prezident İlham Əliyev Qazax Müəllimlər Seminariyası Ad Universiteti Qazax Mərkəzində yaradılan şəraitlə tanış olub. Bundan başqa Qazax şəhərinin su təchizatı və kanalizasiya sistemləri istismara verilib, mebel fabrikinin açılışı olub. Dövlət başçısı Bakı Qazax Gürcüstanla dövlət sərhədi magistral avtomobil yolunun Gəncə Qazax Gürcüstanla dövlət sərhədi hissəsinin 4 zolağa genişləndirilməsi layihəsi çərçivəsində yenidən qurulan ümumi uzunluğu 102 kilometr olan Gəncə Qazaxbəyli hissəsinin açılışında da iştirak edib. Prezident İlham Əliyev Şəmkir rayonuna da səfər edib. Ümumilli lider Heydər Əliyevin Şəmkir şəhərində ucaldılmış abidəsini ziyarət edən dövlət başçısı Məhəmməd Füzuli adına Təbiət və Humanitar Fənlər Təmayüllü Tam Orta Məktəb Liseyin yeni binasının açılışında iştirak edib. Prezident İlham Əliyev Samux rayonunda da səfərdə olub. Dövlət başçısı rayon mərkəzi xəstəxanasının yeni binasının və Heydər Əliyev fondunun təhsilə dəstək layihəsi çərçivəsində inşa olunan Sərkar Kənd Uşaq Musiqi Məktəbinin yeni binasının açılışında iştirak edib. Prezident İlham Əliyev Bərdə rayonuna da səfər edib. Dövlət başçısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Qarabağ Regional Dost Mərkəzinin və Qarabağ Regional Peşə Hazırlığı Mərkəzinin açılışında iştirak edib.